Bismillahirrahmanirrahim. Mübarək dinimiz olan İslam dini siqaret çəkməyi qəti bir şəkildə qadağan etmişdir. Və bunu Qurani Kərimdə olan bir ayətlə əsaslandırıb, siqaret çəkmənin qadağan olması, haram olmasını ispat etmişdir. Həmçinin nəinki İslam dini, tibb sahəsində işləyən demək olar bütün həkimlər siqaretin ziyan olduğunu və demək olar hər bir xəstəlikdə siqaretin baş rolda olduğunu yenə də ispat etmişlər və bayaq qeyd etdiyim kimi həmin bu ayət Uca Rəbbimizin "Və lə tulqu bi əydikum ilə təhlükə" öz əlinizlə özünüzü təhlükəyə atmayın ayəsidir və bu ayətdən yola çıxaraq İslam alimləri siqaret çəkmənin qadağan olduğunu, haram olduğunu qeyd etmişlər. İndi isə gəlin kiçik bir təcrübədən istifadə edərək siqaretin insan bədəninə nə qədər zərər vurduğunu görək və baxaq görək ki, biz insanlar siqaret çəkdikdə bizim bədənimiz, bizim ciyərlərimiz nə hala düşür? Gəlin həmin təcrübəyə baxaq. Bizim bu təcrübəmizi həyata keçirmək üçün bizə bir şüşə kolba lazımdır. Həmçinin şüşə kolba ilə bərabər bir hava kompresoru, kiçik bir hava kompresoruna da ehtiyacımız vardır. Qeyd edim ki, bu hava kompresoru bizim tənəffüs orqanımızı əvəz edəcəkdir. Havanın alıb verilməsi həmin bu hava kompresoru ilə əvəz olunacaqdır. Sonra isə bu şüşə kolbanı və hava kompresorunu kiçik bir boru ilə birləşdirmək lazımdır ki, həmin hava bu şüşə kolbanın içərisindən dövrəliyib və digər bir tərəfdən çıxa bilsin. Sonra isə həmin bu şüşə kolbanın içərisinə pambıq yerləşdiririk və təcrübə üçün 300 ədəd siqaretdən istifadə edirik və qeyd edim ki, 300 ədəd heç də çox deyil, çünki günümüzdə elə insanlar var ki, hər gün bir qutu siqaret çəkirlər və səhv etməmsə içərisində 20 ədəd siqaret olur və bu 300 dənəsi təxmini 10-15 gün yəni civarında olan bir insanın istifadə etdiyi bir siqaret miqdarıdır. Və təcrübəmizi başlamaq üçün həmin bu siqareti kolbaya yerləşdiririk və qeyd edim ki, həmin hava kompresoru həmin siqaretin tüstüsünü sorur və həmin o tüstü pambığın içərisindən keçərək digər tərəfdən çıxır və bununla da biz pambığın üzərində nə maddələrin qaldığını açıq bir şəkildə görə bilərik. Və kompresoru işə salırıq və ilk siqaretimizi yerləşdiririk və artıq görürük ki, ilk siqaretdən sonra pambığın rəngi dəyişir və sarıya tərəf artıq yönəlir və pambıq artıq sarı bir şəklini almışdır. Üçüncü siqaretdən sonra isə görürük ki, artıq nəticə heç də yaxşı görsənmir. Artıq pambığın rəngi daha da tündləşməyə doğru gedir. 10-cu siqaretdən sonra isə görürük ki, pambığın rəngi artıq tünd şəklini alır, tünd sarı şəklini alır və bayaq qeyd etdiyim kimi bəzi insanlar var ki, günümüzdə günə bir qutu siqaret çəkir və o da heç də onlar üçün çox görsənmir. Amma nəticə etibarıyla onların ciyərləri bu bir qutudan sonra nə hala düşür, bunu pambığın üzərində olan bu mayədən, bu rəngdən bilmək olar. Artıq 100 siqaretdən sonra isə pambıqdan əsər əlamət qalmır və pambığın rəngi tam bir şəkildə tünd sarı şəklinə, tünd sarı rənginə çevrilir. Və gün ərzində biz 300 siqaretdən istifadə etdik və həmin bu pambığı kolbanın içərisindən, şüşə kolbanın içərisindən çıxardırıq. İndi isə gəlin görək, həmin bu pambığın üzərində nələr var, nə maddələr var. Və görürük ki, pambığın üzərində nəinki sarı, qara rəngdə maddə var və qətran deməli maddəsidir bu və həmin bu maddə təsəvvür edin ki, insanın ciyərlərinə toplaşır. Lakin Allahın rəhmətindəndir ki, insan bədəni bu formada yaradılıb ki, yad cisimlər, yad maddələr insan bədəndən atılır. Lakin bu müəyyən bir həddə kimidir. İnsan bu siqareti uzun müddət istifadə etdikdən sonra əlbəttə ki, şək yoxdur ki, o öz sağlamlığına böyük bir ziyan vurur və ən azı öz həyatından
10-15 il oğurlamış olur. Və bir insan uzun müddət siqaret çəkirsə və bu nəticəni gördükdən sonra o sağlam olduğunu və ciyərlərinin salamat olduğunu necə iddia edə bilər? Gəlin, xeyrə səbəb olaq, bu videonu yayaq və insanlarımızın siqaret çəkməkdən və siqareti istifadə etməkdən uzaq olması üçün əlimizdən gələn edək.